Salam, Muğan TV-də xəbərdar izləyirsiniz. Sizinlə mənəm Esmira Turan. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 21-də Qazaxıstan Respublikasının Başnazirinin müavini, Xarici İşlər Naziri Muxtar Tilyoberdini qəbul edib. Görüşdə ölkələrimiz arasında dostluq və qardaşlıq əlaqələrinin əsasının Ulu Öndər Heydər Əliyev və Qazaxıstanın birinci prezidenti Elbasi Nursultan Nazarbayev tərəfindən qoyulduğu qeyd olunaraq, hazırda bu siyasətin Azərbaycanın və Qazaxıstanın dövlət başçıları tərəfindən uğurla davam etdirildiyi bildirilib. Prezidentlər arasında daimi təmasların əməkdaşlığımızın inkişafı üçün yaxşı əsas yaratdığı vurğulanıb. Söhbət zamanı iqtisadi əlaqələrə toxunularaq investisiya layihələrinin və nəqliyyat dəhlizlərinin inkişafının önəmi qeyd olunub. Qarşıdakı illərdə yükdaşımanın həcminin artırılmasının və tariflərin unifikasiyası üçün daha əlverişli şəraitin yaradılmasının vacibliyi bildirilib. Eyni zamanda ticarət dövriyyəsinin artırılmasının da gündəlikdə duran mühüm məsələlərdən biri olduğu qeyd edildi. Və pandemiya bitdikdən sonra ticarət dövriyyəsinin bərpa olunacağına və artırılacağına ümidvarlıq ifadə olunub. Bu baxımdan ticari iqtisadi əməkdaşlığın şaxələndirilməsinin və qarşılıqlı ixracın genişləndirilməsinin vacibliyi vurğulanıb. Bakı şəhəri üzrə təhsil idarəsinin tabiliyindəki ümumi təhsil müəssisələrindən 129-u şəhid, 37-si milli qəhrəman adını daşıyır. Məktəblərimizin şəhid və milli qəhrəman adlarını daşımasının təhsilə, vətənpərvərliyə nə kimi təsiri var, yoxsa sadəcə rəmzi məna daşıyır? Bu barədə təhsil eksperti Kamran Əsədovla telefon əlaqəsi saxladıq. İlk növbədə qeyd edim ki, hal-hazırda ölkədə 4447 orta təhsil məktəbi var və bu təhsil müəssisələrində 1,6 milyon şagird təhsil alır. Orta təhsil məktəblərinin orada məzun olmuş şəxslər, eyni zamanda Azərbaycan ictimai-siyasi həyatında, digər sferalarda mühüm rol oynamış şəxslərin adı ilə adlandırılması çox mühüm bir hadisədir. Bu ilk növbədə həmin təhsil müəssisələrində təhsil alan şagirdlərə mənəvi, psixoloji baxımından ciddi şəkildə müsbət təsir göstərir. Etiraf edək ki, 2009-cu ildə qəbul olunmuş təhsil haqqında qanunda və digər qanunverici aktlərinə görə orta təhsil məktəblərinin funksiyası şəxsiyyət yetişdirməkdir. Şəxsiyyət isə əsasən örnək olan şəxslərin nümunə göstərməsi hesabına baş verir. Nəzərə alsaq ki, Azərbaycan 30 ilə yaxın müstəqildir və müstəqilliyin ilk illərində mövcud vəziyyət kifayət qədər gərgin idi. Məhz Azərbaycanın müstəqilliyi uğrunda gedən döyüşlərdə öz sağlamlığını itirmiş, həyatını itirmiş şəxslərin adı ilə orta təhsil məktəblərinin adlandırılması olduqca müsbət bir yanaşmadır. Qeyd edim ki, bu qardaş Türkiyədə, eyni zamanda dünyanın bir çox ölkələrində tətbiq edilən bir yanaşma tərzidir. Həmin şəxslərin adının əbədiləşdirilməsi, orta təhsil məktəblərində həmin şəxslərin büstünün qoyulması, hər gün onun qarşısından gedən şagirdlərdə mübariz ruhunun formalaşmasına, eyni zamanda bir şəxsiyyət kimi nümunə götürməyə xidmət edən bir atributdur. Etiraf edək ki, bugün bizim orta təhsil məktəblərimizdə şəxsiyyət kimi yetişdirməkdə əsas rolu dərsliklərimiz oynamalıdır. Amma dərsliklərimizin informasiya yükü şəxsiyyət yetişdirməyə imkan vermir. Məhz bunun qarşılığında orta təhsil məktəblərinə şəhidlərin, milli qəhrəmanların adının verilməsi, onlar haqqında, onların həyat və fəaliyyəti barədə məlumatların verilməsi bir çox şəxsə və şagirdə gələcək həyatlarında şəxsiyyət kimi formalaşmağa təsir göstərir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 21-də Pakistan İslam Respublikasının Quru Qoşunları Komandanı Ordu Generalı Qamar Cavad Bacvanini qəbul edib. Mən qeyd etmək istərdim ki, Pakistan bizim torpaqlarımızın işğalı səbəbindən Ermənistanı tanımayan və Ermənistanla diplomatik əlaqələr qurmayan az sayda ölkədən biridir. Bu ölkələrimiz arasında qardaşlıq əlaqələrimizin daha bir nümayişidir. Azərbaycan xalqı bunu bilir. Biz hər zaman Azərbaycanı kimin dəstəklədiyi və müharibə zamanı bizi kimin dəstəklədiyi barədə mesaj veririk. Ona görə də bütün şəhər və ölkə boyu Pakistan bayraqlarının olması təəccüblü deyil. Bunun nəticəsində ölkələrimiz və xalqlarımız arasındakı qardaşlıq güclənəcək. Bildiyimiz kimi Azərbaycan Kəşmir məsələsində hər zaman Pakistanı dəstəkləyir. Bizim açıq mövqeyimiz dəfələrlə nümayiş etdirilib. Bu mövqe ədalət, beynəlxalq hüquq və qardaşlıq əlaqələrimizə əsaslanır. Biz bütün məsələlərdə qardaşlarımızı dəstəkləməliyik deyə dövlət başçısı bildirib. Muğan TV-də xəbərdar izləyirsiniz. 1941-45-ci illər müharibəsinin başlanmasının 80 illiyi ilə əlaqədar Belarusda hazırlıq tədbirləri keçirilir. Azərbaycanın Belarusdakı səfirliyindən yayılan məlumata görə bununla əlaqədar iyunun 22-sində Brest Qalası Muzey Kompleksində Belarus Prezidenti Aleksandr Lukaşenko hökuməti rəsmiləri, diplomatik korpusun rəhbərləri və ictimaiyyət nümayəndələrinin iştirakı ilə böyük anım mərasiminin keçirilməsi nəzərdə tutulur. MDB-yə üzv ölkələrin səfirləri də tədbirdə iştirak edəcəklər. Eyni zamanda Brest şəhərində MDB İcraiyyə Komitəsinin sədri Sergey Lebedyevin iştirakı ilə MDB İcraiyyə Komitəsinin daimi nümayəndələrinin səyyar iclası təşkil olunub. Səfirlik Brest Qalasına müdafiəsi uğrunda döyüşmüş 3
qəhrəmanımız Daniel Abdullayev, Nəsir İskəndərov və Ağamirzə Nəzərov barədə son detalları araşdıraraq muzeyə təqdim edib. Nəticədə Nəsir İskəndərovun şəkli muzeyin 8-ci zalında asılması təmin edilib. Digər qəhrəmanlarımızın xatirəsinin əbədiləşdirilməsi üçün səfirlik, cümlədən səfirliyin hərbi ateşlik aparatı tərəfindən işlər davam etdirilir. Prezident İlham Əliyev vergi məcəlləsində dəyişiklik barədə qanun imzalayıb. Dəyişiklikdə ipoteka saxlayan borc məbləğindən aşağı olan ipoteka ilə yüklü edilmiş əmlakı əldə etdikdə hərraç təşkilatçılığı ödəmə mənbəyində vergi tutmayacaq. Sənədə əsasən hərraç təşkilatçısı bu barədə hərracın nəticələri rəsmiləşdirildiyi gündən 10 iş günü müddətində vergi orqanına təsdiq edilmiş formada məlumat təqdim edir. Fərdi sahibkarlar özü məcəllənin 220.8-ci və 220.8-1-ci maddələrinə uyğun olaraq sadələşdirilmiş vergini hesabat ayından sonrakı ayın 20-sindən gec olmayaraq dövlət büdcəsinə köçürür və bu barədə vergi orqanına bəyannamə təqdim edir. Əgər ipoteka saxlayanın xeyrinə yüklü edilmiş əmlakın dəyəri borc məbləğindən artıqdırsa, bu halda məcəllənin 220.8-ci və 220.8-1-ci maddələrinə uyğun olaraq hesablanmış sadələşdirilmiş vergi hərraç təşkilatçısı tərəfindən ipoteka saxlayandan ödəmə mənbəyində tutulur. Vergi ödəyicisi kimi vergi orqanında uçotda olmayan fiziki şəxslərə verilmiş borcun təminatı kimi ipoteka ilə yüklü edilmiş əmlakı ipoteka saxlayan əldə etdikdə məcəllənin 220.8-ci və 220.8-1-ci maddələrinə uyğun olaraq hesablanmış sadələşdirilmiş vergini hərraç təşkilatçısı ödəmə mənbəyində ipoteka saxlayandan tutur. Bununla da təkrar hərraç baş tutmamış elan edildikdə ipoteka predmetinin ipoteka saxlayan tərəfindən əldə edilməsi zamanı sadələşdirilmiş verginin ödənilməsi qaydaları və vergi ödəyicilərinin dairəsi dəqiqləşdirilir. İndi isə sabah olan hava haqqında məlumatla tanış olaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən Muğan televiziyasına verilən məlumata görə Bakıda və Abşeron yarımadasında iyunun 22-sində hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-25, gündüz 34-39, Bakıda gecə 22-24, gündüz 35-37 dərəcə isti olacaq. Abşeron çimərliklərində şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə, Zaqulbada 23-24, Türkan, Öfsan, Sahil, Şıxda 24-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 36-41, dağlarda gecə 13-18, gündüz 26-31 dərəcə isti olacaq. Muğan TV-də xəbərdar izlədiniz. Sizinlə mən idim Esmira Turan. Kanalımıza abunə olmağı unutmayın.